seni yere veririm. Yok bebe kurbanın olum. Yok bebe kurbanın olum. Girl, my body don't lie. Burn my mind. Let it rain over me. Miss Worldwide. Bu bir səhnəci idi və bu səhnəcidə bizə kömək etdiyi üçün Azad müəllimə dərin təşəkkürümü bildirirəm. Studiyada qısa da olsa onunla bu səhnəni paylaşdığım üçün çox xoşbəxtəm. Salam gənclər, o qədər həyəcanlı və biraz da həyəcanlıyam ki, yəni həyəcanlı və həyəcanlıyam. Sizinlə salamlaşmağa belə gecikdim. Bugün biz Şərq xanımlarının illərdir başına gələn erkən nigahlardan danışacağıq. Xüsusilə sevgililər, nişanlılar və ailəli gənclər bizə bugün sonadək baxın, çünki öyrənəcəyiniz çox şey var və bunu sizə öyrədəcəyimiz üçün biz də özümüzü intən xoşbəxt hiss edirik. Rüstəm bəy demişkən, qızım səni ərə verim. Yo, hələ lazım deyil. Qızı ərə verib verməməyimizə verilişin sonunda baxarıq, lakin bizim o qədər vacib qonaqlarımız var ki, mənim onları gözlətmək fikrim heç yoxdur. İstərdim ki, vaxt itirmədən qonaqlarımızı qarşılayaq, onlar çoxdurlar. İlk olaraq gənc hüquqşuna Zaur Quliyevi dəvət etmək istəyirəm və onun ailəsi ilə birlikdə Aida Quliyeva və Balacaya gəlinə. Buyurun! Qonağımız Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin baş məsləhətçisi Aynur Veysəlova. Buyurun. Və artıq verilişimizin daimi qonaqlarına çevrilmiş psixoloq, çoxlardan tanıdığı Sevinç Məhərrəmova. Buyurun. Gənclər, mövzumuzu bir daha nəzərinizə çatdırım ki, həm də qonaqlarımızın mövzumuz qızım səni ərə verimdir və mövzumuzu da buna uyğun davam etdirəcəyik. İstərdim ki, ilk sualı Aynur xanıma ünvanlayım. Ümumiyyətlə, son statistik göstəricilərə görə Azərbaycanda nə qədər erkən nigahla ərə verilən xanımlar var? Aynur xanım. Çox sevindirici haldır ki, gəncləri maraqlandıran və daimi aktual olan bir mövzuya toxunmuşuz. Son illər biz bir qədər bu barədə sevindirici rəqəmlər əldə etmişik. Belə ki, əgər 2011-ci ildə 18 yaşadək ərə verilən qızların sayı 5138 nəfər idisə, 2012-ci ildə bu rəqəm 295-ə, 2013-cü ildə isə bu rəqəm bir az azalaraq 229-a düşmüşdü. Sözsüz ki, bunun müəyyən səbəbləri var. Ən çox da səbəb ailə məcəlləsində bildiyiniz kimi nigaha daxil olma yaşının bir yaş qaldırılaraq həm oğlanlar, həm də qızlar üçün eyni yaş, yəni 18 yaş həddi müəyyən olunması bir qədər erkən nigahların sayının azalmasına gətirib çıxarmışdır. Və sözsüz ki, müvafiq dövlət qurumlarının apardığı marifləndirici təlimlərin, treninglərində bu və digər formada müsbət təsir olmuşdur. Bundan əlavə bilirsiniz ki, dini işçilər üzrə dövlət komitəsində də xüsusi, yəni bu məsələnin ciddi nəzarət olunur ki, rəsmi nigah olmadan dini kəbinin kəsilməsi ilə bağlı xüsusi ki, nəzarətə götürülüb artıq bu məsələlər və Ailə, Qadın, Uşaq Problemləri üzrə Dövlət Komitəsi də bu məsələ ciddi nəzarət edir. Amma bunu da deyim ki, hətta bir faktın özü belə bir problem deməkdir. Yəni, bir nümunə varsa, bunun qarşısını almaq bizim hər birimizin borcudur. Deməli, biz mövzumuzda yanılmırıq, belə təbliğat işləri aparmaqla düzgün edirik. Təşəkkürlər, Aynur xanım. Buyurun. İstərdim ki, mövzunun biraz psixoloji tərəfdən də yanaşaq, Sevinç xanım vasitəsilə. Erkən nigah 18 yaşına çatmamış, həddi buluğa çatmamış insanların nigahı deməkdir. Ümumiyyətlə, o yaşa çatmamış yeniyetmələrin həyatına nə baş verir və erkən nigahın təsiri ona necə təsir edəcək? İstərdim ki, cavablayasınız.
Bəli, həm psixoloji olaraq çox erkən inkişaf dövrünün çox erkən ilkin mərhələlərində olur. Həm də fiziki olaraq hələ orqanizmin tam inkişafı tamamlanmamış olur və ona görə də bu çılğınlıqlar daxili hormonal disbalansla əlaqədar olaraq müxtəlif aqressiv və yaxud da çılğın hərəkətlər, ani qərarlar, isti başla düşünülmüş və tez verilmiş qərarlar və insan bunun zərərlərini görə bilər. Əgər insan müəyyən bir kamillik dərəcəsinə çatmadan ailə qurursa, çox nadir hallarda, bu da təbii ki, həmin insanın artıq özəlliklərindən asılı olur, yəni mənəvi keyfiyyətlərindən asılı olur, necə inkişaf edib, hansı mühitdə inkişaf edib, nələri öyrənib o vaxta qədər. Biz təbii ki, çoxluqdan danışırıq və çoxluq əksər insanlar erkən nigaha daxil olarkən adətən çox səhvlər eləyirlər, çox belə deyək də, onların əgər nəzarət edən bir axsaqqal, ağ bir şey, bir nəzarətçiləri yoxdursa, onların ailələri hətta dağıla bilər və sırf bu məqsədlə, bu səbəbi göz önündə tutub, düşünürəm ki, insanların nigaha daxil olmamışdan əvvəl müəyyən kamillik dərəcəsində çatmaqları şərtdir. Yəni, ailəni qurarkən o ailəni nə üçün ailə qurur, o onu istəməlidir. Yəni, həqiqətən də mənəvi bir tələbat olmalıdır ailəyə, övlada, isti ocağa, yuvaya. Onu sırf ailəmi qurum, bu bir borç, bu bir məcburiyyətdir. O orada kənarda qalsın, mən həyatıma davam edeyim. Belə olmaz. Yəni, bu bizim həqiqətən də istədiyimiz və arzuladığımız və ehtiyacımız olan bir şey olmalıdır ki, biz o, yəni o qurumu, o ailəni müvəffəqiyyətlə davam etdirə bilək. Bəli, təşəkkürlər Sevinç xanım. İstərdim ki, nəhayət mən söhbəti gənc ailəmizə davam etdirim. Nəzərinizə çatdırım ki, Zaur keçən mövsümün sonlarında bizim qonağımız olmuşdu, hüquqşünasdır, gənc hüquqşünas. Elə ailənizdən danışmışdıq həmin səfərdə də, lakin bu səfər sizi ailənizlə studiyamızda görürük. Xoş gəlmişsiniz bir daha. İstərdim ki, Zaura ilk sualı ünvanlayım. Ümumiyyətlə, bir hüquqşünas kimi qaydalar erkən nigahlara nə deyir? Aynur xanımın dediyi kimi, ailə məcəlləsində dəyişikliklər olandan sonra 2000-ci ilin sentyabr ayının 1-dən yeni ailə məcəlləsi qüvvəyə mindi. Həmin ailə məcəlləsində xanımların da ona qədərki olan 64-cü ildə qəbul olmuş ailə məcəlləsində xanımlar 17 yaşdan, bəylər 18 yaşdan ailə qura bilərdilər ki, yeni ailə məcəlləsində xanımların da nigaha daxil olma yaşı 18-ə çatdırıldı. Bununla da qarşısı alındı. Bundan sonra görülən Cinayət Məcəlləsinə və İnzibat Xətalar Məcəlləsinə əlavə olunan dəyişikliklər də erkən nigahın qarşısına almaqdadır ki, həmin məcəllənin də tələblərinin nəzarəti hal-hazırda yerli icra hakimiyyətlərində, qayyumluq himayəçilik şöbələrində, icra hakimiyyətlərinin nəzdində fəaliyyət göstərən qayyumluq idarəçilik şöbələrində, kənd icra nümayəndələrində, qəsəbə icra nümayəndələrində, eləcə də bələdiyyələr də həmin qərarların bir növ nəzarətçiləridir yerlərdə ki, erkən nigaha daxil olma faktı aşkarlanarsa, dərhal bu barədə müvafiq tədbir görülür. Erkən nigah bir il önə çəkilə bilər, yəni erkən nigah yox, nigaha daxil olma yaşı. 18 yox, 17 yaş ola bilər ki, bu da ailənin nigaha daxil olması üçün xüsusi bir səbəbi olsa, əsaslandırılmış bir fikri olsa, yerli icra hakimiyyəti, hakimiyyətinin müvafiq şöbəsinə müraciət etməklə şöbənin rəyi olduqdan sonra ola bilər. Misal üçün səbəb ola bilər, xaricə köçməklə bağlı ola bilər, ata-anaların hansısa bir xəstəliyi ilə bağlı ola bilər, yəni yaxın qohumların, ikinci, üçüncü dərəcələr hansısa qohumun yox. Zaur, keçən gəlişinizdə bizə gənc ailə qurarkən keçdiyiniz yolları danışdınız. Bu, bizə çox maraqlı gəldi olduqca. İstərdim ki, həmin verilişi izləməyənlərə eləsin həyat yoldaşınız açıqlasın. Ümumiyyətlə, sizin keçdiyiniz yolları, neçə yaşında ailə həyatı qurmuşsunuz? Yeganə kimi gözəl bir balans dünyaya gəlib. Bu, onun ən müsbət tərəfidir ki, gənc yaşda ailə qurmağın sonradakı belə artıq özünüzə dost biləcəyiniz bir övladınız var artıq. İstərdim ki, bunları bizə bölüşəsiniz. Əslində qalsa, biz hərdən yarı zarafat, yarı gerçək söyləyirik ki, biz yeganə ilə özümüz bir yerdə böyüyürük. Yəni, üçümüz bir yerdə böyüyürük. Çünki əslində qalsa, düzdür, qanun tələblərini pozmadan daha tez nigaha daxil olmuşduq, 20 yaşda nigaha daxil olmuşduq. Bizim nigah erkən sayılmır, amma 20 yaşda nigah qurmuşduq. Gənc ailə, gənc kimi sayılır.
Yəni, biz belə tanış olduq. Belə deyək, sevdiyi ailə. Hətta tanış olmanızı danışsaz, çünki mən xatırlayıram, lakin bir daha nəzərinizə çatdırardı siz. İnstitutda tanış olmuşuq. Səbəb də xalam qızı olub, onun elə bil, onun institutunda bir yerdə bir yerdə oxuyurdular. Yəni bir institutda oxuyurdular. Mən onu dalıcan getmişdim. Dərsə yola salmağa getmişdim və qaydanda sərsi günü gördüm ki, mənim institutumdadır. Belə deyək. Və üç elə bir ayın içində belə tanışdım, üç aya qədər keçdi. Üç aydan sonra elçilərini göndərdi və ailə qurdu. Sevginin gücünə baxın. İstərdim ki, Ayda xanım bizə ümumiyyətlə erkən, yox, yəni daha doğrusu gənc yaşda qurduğunuz ailənin ilk başlarda olan çətinliyindən danışasınız. İlk başda hamıda çətinlik olur. Bu çətinlik də düz 5 il ərzində gedir. 5 il ərzində bir-birimizə uyğun. 3 ayın içində biz yəni bir-birimizi tanıdıq. Amma 5 il ərzində biz bir-birimizin yəni mənfi, müsbət cəhətlərimizi götürdük, başa düşdük, anladıq. Ondan sonra bizim həyat, belə deyək də, problemsiz ötdü, keçdi, davam edir. İndiyənə qədər yeganə olan yerdə nə problemə? Yeganə necəsən? Mikrofonu al. Anam. Yaxşı. Yaxşısan? Necə hiss edirsən özün? Darıxmırsan ki, böyüklərin arasında? Yox. Ümumiyyətlə, mənə maraqlıdır yeganə. Sən evdə anan və atanla necə davranırsan və onlar sənə necə davranırlar? Doğrudan dost münasibəti görürsən onlardan? Hə. Nələr edirsiniz gün ərzində? Yay tətilindən danışa bilərsən. Hə, məsələn, elə bu yaxınlarda yay tətilini yola saldıq. Sən indi artıq dərsə gedirsən. Neçənci sinifdə oxuyursan? Üçə keçmişəm. Üçə keçdin. Yayda nələr elədin? Necə hazırlaşdın məktəbə? Getdim Batumiyə. Aha. Türkiyəyə. Əməli başda gəzmisən ki sən. İstirahət eləmisən. Hətta mənim xəbərim var ki, yeganə o qədər istedadlı bir uşaqdır ki, o hətta efirimizin sonunu əgər izləsəniz, o bizim üçün çox gözəl bir əsər ifa edəcəkdir. Bəli, gözlüyün çox maraqlı olacaq. Həm də yeganə öz yaşına görə yaxşı şahmat oynayır. Yəni özünün buna həvəsi var, şahmat oynamaq. Dərsdə də şahmat keçir. Şahmat məktəbində də yalnız dərs proqramları biraz ağır olduğuna görə şahmat məktəbinə dərsini həm biraz ara verdik. Bəs musiqiyə necə həvəs göstərdi? Musiqiyə həvəsi... Heç bir dənə mahnı var idi, onu sevdim, getdim. Aa, hansı mahnı idi o, xatırlayırsan? Yox. Yadına gəlmir deyəsən. Yeganə özündən seslə mahnılar belə deyə də bəstələməyi xoşlayır. Atasına şeirə həsr eləyir, anasına. Baba nənələrinə şeirlər həsr eləyir, sonra da onlara mahnı musiqi bəstələyir. Skripkasız. Sonradan artıq biz başa düşdük ki, musiqiyə müəyyən həvəsi var. Biraz da açığı o fortepiano istəyirdi. Skripkanı biraz mən yönəltdim onu, amma məcbur etmədim. Skripka mənim uşaqlıqdan çox sevdiyim alət idi. Bir növ mən sadəcə ona izah eləyib və yönəltdim, amma məcbur etmədim. Düşünürəm ki, məcbur etmək olmaz. Görünür ki, yeganə özü də çox razı görünür skripkasından. Deyəsən, çox sevirsən skripkanı, hə? Hə. Çox sevirsən. Böyüyəndə bəs kim olacaqsan? Qərar vermişsən artıq? Yox. Hələ qərar verməmişsən. Buyurun, Aynur xanım. Yox, xoş olun. Əlbəttə buyurun. Çox gözəl ailə nümunəsi seçmişsiniz və doğrudan da bir çox gənclərə hətta model kimi təqdim eləmək olar bu ailəni. Və mənim nə iki məqam cəlbələdi məndə. Birincisi, qətiyyətlilik və özünü evlənməyə hazır bilmək, yəni ailə qurmağa hazır bilmək, bu çox vacibdir və bayaq bizim psixologumuz da dedik ki, fərdi, bu əslində Azərbaycanda 9 milyon yarım əhali var, 2 milyondan da bir qədər çox ailə var və bunların hər birisi özünə məxsusdur, fərdi və individual xarakter daşır. Və o tərəflər, o cütlüklər ki, doğrudan da ailənin funksiyasını və öz vəzifələrini yaxşı dərk edirlərsə və özlərində bu qətiyyəti və bu gücü artıq hazır bilirlərsə, onların qurduqları ailə doğrudan çox gözəldir. Dəki ailə olur, çox gözəl model olur. Və çox bir nüans da mən xanım dedi ki, o uyuşma. Bir ildən 5 il arasında bu dövr, deyək ki, fundament. Elə bir ki, evi tikəndə fundament tökən kimi
ailənin də o 1-dən 5-ə qədəri fundament tökmək ilə məşğul olmaqdır. Bu çox gözəl yanaşmadır. İkinci bir məqam. Adətən valideynlər özləri hansı ki arzuları var ki, yerinə yetirə bilmirlər. Onlar istəyirlər ki, övladları onları eləsinlər. Məsələn, skripka nümunəsində. Elələri var ki, məcbur edilər. Məsələn, həmişə tip tərəfə məcbur edilər. Bəli, yanaşma nə? Mənim yanaşma xoşuma. Yəni, istəyirəm buradan, yəni bu modelin əsasında biz bu müzakirəni edirik. Çox da gözəl olur. Nə? Valideynlər bir çox hallarda uşaqlarına məcbur eləyib, ona nifrət eləməkdən, nifrət hissi yaratmaqdansa, onu elə yönətmək olar ki, ona məhəbbəti olsun. Hətta onda bəlkə də gizlində harısı bir istedad var, onu üzə çıxarsın. Bəzən mən bunu çox vaxt deyirəm, çox üzr istəyirəm, hamdan çox danışıram. Bəzən evlatlarımıza, həyat yoldaşlarımıza sanki öz sahib kimi davranırıq. Öz mülkiyyətimiz. Mülkiyyətimiz kimi, əmlakımız kimi. Onların arzuları, onların istəkləri, onların bir şəxsiyyət olduğunu bir çox halları yaddan çıxarırıq. Mənim arvadım, mənim ərim, mənim oğlum, mənim qızım, bu mənim, o mənimsəmək, o qədər güclü hissiyatı var ki bizdə. Bəzən qarşımızdakini insan yerinə qoyub, onun da arzu və istəkləri, onun düşüncəsini nəzərə almırıq. Bax, bir çox hallarda ailə daxilində münaqişələr elə buradan başlayır yaranmağa. İstərdim ki, söhbət əsnasında mənim diqqətimi çəkən bir mövzuya daha toxunaq. Ümumiyyətlə, verilişimizə gələn yeganə yaşında uşaqlar danışmaqda çətinlik çəkir. Biz onların fəaliyyəti ilə dəyərinə gedə bilmirik, maraqlana bilmirik. Çünki anasına baxır ya kadr arxasına, onun vasitəsilə onun dediyi şeyləri təkrar etməyə çalışır. Lakin yeganədə tam əksinə, tam istədiyimiz uşaq modelidir. Hətta ana və atasının fikirlərindən də müdaxilə edir, öz fikrini səsləndirir rahat bir şəkildə. Sevinç xanım, bu nədən irəli gəlir? Ümumiyyətlə, uşağın psixoloji durumu necə yönləndirilməlidir ki, məhz belə rahat bir şəkil alsın? Bu çox maraqlı məqamdır, həm də vacib məqamdır. Çünki 0-7 yaş arası insanda şuur altının təməl hissəsi. Demək olar ki, bütün ömür boyu onun xasiyyətlərinə, onun mənfi və müsbət cəhətlərinə təsir eləyəcək xüsusiyyətlər formalaşır 0-7 yaş arası. Və əgər həmin ərəfədə övlada özgüvən, özünə inam formalaşdırılırsa valideyn tərəfinə, necə ki, Zarbə vurguladı ki, biz ona şəxsi sərbəst seçim vermişik, biz ona hər dəfə, yəni övlada əmr etmək yox, məsləhət bilmək və izah etmək. Yəni, sənin fikrin mənim üçün vacibdir, sənin nə edəcəyin, sənin necə istədiyin mənim üçün vacibdir, amma sən məni dinlə, özün qərar ver, istəyirsənsə olsun. Məsələn, bəzən bunu valideynlər yanlış anlayırlar. Deyək ki, adici paltar seçimində. Bəzən biz bunu xırda detal olaraq görsək də çox böyük önəmi var. Övlad gəlir və istədiyi bir paltarı geyinmək istəyir. Qış fəslində yay paltarını götürür və valideyn ümumiyyətlə onun seçiminə məhəl qoymur, ona hətta acıqlanır, heç bir reaksiya vermir onun seçiminə və deyir ki, tez paltarlarını geyin, hazır qoyduğu paltarı. Amma burada belə bir davranış şəkili daha doğru olardı. Geyinə biləcəyi, seçə biləcəyi bir neçə variant onun qarşısında qoyulsun və o variantların arasından seçim. Yəni, sən burada sərbəst seçdin, sən seçdin. Biz isə yönləndirdik. Yəni, mövsümə uyğun geyimlərin içindən seçdi bir neçəsini, amma öz fikri oldu. Və bu şəkildə pillə-pillə artıq övladda özünə güvən, özünə bir şəxsiyyət olaraq mənim fikrim var, mənim seçimim var, mən də bir insanım. Övladla göz-gözə gəlmə və övladla gündəlik ən azı 23 dəqiqə ünsiyyət vacibdir, labüddür, yəni onun bir şəxsiyyət olaraq özünə inamlı formalaşması üçün. Bu çox vacibdir və bunu çox təəssüf ki, cəmiyyətimizdə insanlı valideynlər nəzərə almırlar və yaxud da önəmsiz bir şey kimi. Böyüsün danışaram, yox. Biz erkən nigahlardan və nigahlardan danışdıq. İstərdim, biraz çox aktual mövzulardan biri olan boşanmalara da toxunaq zahir vasitəsilə. Ümumiyyətlə, müasir dövrdə boşanmaların sayı mənə elə gəlir ki, günü-gündən daha da artır. Buna bir səbəb varmı? Ümid edirəm ki, azalacaq. O da müəyyən qanunlarda artıq dəyişikliklər nəzərdə tutulur, müzakirəyə çıxarılır. Ötən il, 2013-cü ildə yəni, bağlanan nigahların 14 faizi nigahını pozmuşdu, yəni boşanma baş vermişdi. Bu da 17 min, rəqəmlə 17 min nigah pozulması demək idi ki, bu da bizim ölkə üçün çox böyük bir rəqəmdir ki, mən ümid edirəm, 2014-cü ilin son göstəricilərində bu rəqəm aşağı düşməlidir.
Burada səbəblər müxtəlifdir. Aynur xanım da bəzilərini sadaladı. Bu səbəblərdən biri ailəyə kənar müdaxilədir. Əksər hallarda necə olur? Ana müdaxilə eləyir, fərqi yoxdur qızın anası, oğlanın anası. Atalar biraz daha az müdaxilə eləyir. Ana müdaxilə eləyir və ona elə gəlir ki, sanki ailənin qorunması üçün, daha yaşanması üçün hansısa düzgün müdaxilələr eləyir. Əksində, həmin kənar müdaxilələr yersiz müdaxilə kimi ailədə nikahın pozulması ilə nəticələnir. Bu bir məsələdir. Nikahın pozulmasında səbəblərdən biri, Aynur xanımın qeyd elədiyi səbəbi xüsusilə vurğulamaq istəyirəm ki, o mənimdir deməkdir ki, bəy fikirləşir ki, elə ailənin başçısı mənəm, qərar mənimdir. Amma mən ötən verilişdə də xatırlayıram, qeyd eləmişdim ki, sonda ola bilsin qərarı mən verəcəm. Amma mən aidanında fikrini dinləyəcəm və yenə də aidə izah eləyəcəm ki, mənim dediyim, verəcəyim qərar daha doğrudur. Özür istəyirəm. Qədimdən bizim nənə babalarımız ümumiyyətlə həmişə deyiblər ki, dözümlü və səbirli olmaq lazımdır. Sonda nəticəyə çatacaqsınız, istədiyiniz nəticəyə qovuşacaqsınız. Ümumiyyətlə, dözümün həddi nə qədərdir? Nə qədər səbirli olmaq lazımdır ki, axırda istədiyiniz nəticəni əldə edə biləsiniz? Nə də olsa təcrübəli xanımsız bu mövzu. Məncə, nəticəni əldə edənə qədər səbir etmək lazımdır. Məsələn, nələr baş verir geriyə, nələrə səbir edirsiniz? Bu çox maraqlıdır mənə. Mən onu izah eləyə bilərəm. İnsan ümumiyyətlə, ailə qurur, fərqi yoxdur hansı yaşda və yaxud hansı kamillik dərəcəsində insanın daxilində bir sevgi, bir istək, bir inanılmaz bir müsbət bir enerji və o arzu olmalıdır ki, mən ailə qurmaq istəyirəm və qərarlılıq. Xanım da bayaq buyurduğu kimi, yəni orada qərarlılıq çox önəmlidir. Yəni, mən ailə qurmaq istəyirəmsə, mən qarşımdakı insanın mənfi və müsbət cəhətlərinə razı olmalıyam. Yəni, onun hər hansı bir negativ cəhətinə ilk addımdaca reaksiyanı agresiv verib, orada problemlər yaşayacaqsa, o addımı heç atmasam yaxşıdır. Amma əgər mən qərarlıyamsa, deməli, mən hər bir qarşımıza çıxan əngəlin aşmaq, onu keçmək yollarını axtaracam. Oradan geri qayıtmaq deyil, onu aşmağın yollarını axtaracam. Çünki belə götürəndə, fərdi psixoloji yanaşanda pis insan deyə bir şey yoxdur. Sadəcə doğru olmayan yanaşma, doğru seçilməmiş sözlər, doğru seçilməmiş hərəkətlər, davranışlar var ki, qarşı tərəfə yanlış mesaj ötürə bilər və qarşı tərəf sənə istədiyin yox, tamam fərqli bir reaksiyanı verər. Yəni, burada sırf mariflənmə önəmlidir. İnsan qarşıdakı insanın könlünü daha yaxşı qazanmaq üçün necə davranmalıdır, hansı sözlərdə, hansı davranışlar istifadə eləməlidir və bundan əlavədə üstəgəl qərarlılıq və bunu istəmək. Yəni, mən səbr edəcəm. Ola bilər qarşımdakı insan ideal deyil. Yəni, qadın kişiyə, kişi qadına qarşı ikisi də eyni dərəcədə bunu düşünməlidirlər ki, əgər ailələrinin davamlı olmağını istəyirlər. Ola bilər ideal deyil. Amma burada çıxış yolu, ortaq məxrəcə gəlmə yolu mütləq vardır və mən bunu tapacam. Bu şəkildə düşünmə tərzi, dediyim kimi, niyyət evlilik olsun, niyyət gözəl ailə, ocaq olsun. Dil tapmaq da olar, xasiyyətə uyğunlaşmaq da olar, bir-birinin başa düşüb. Hətta mənim şəxsi, subyektiv bir fikrim də var ki, insan ən axırıncı insan olsun, yəni onun ən pis alışqanlıqları olsun, ən pis mənəviyyatı olsun, o insanı sevgi ilə o qədər gözəl tərbiyə eləmək olar. O insanı doğru yola elə gözəl bir şəkildə çəkmək olar ki, və buna nümunələr mən tarixdə oxuduğum kitablarda nümunələr var. Çox gözəl qeyd etmiş. Xanım bütün mənim fikirlərimi açıq, aydın şəkildə izah elədi. Aydə xanımın çox da deyəsən danışmaq arası yoxdur, lakin onun fikirlərini Sevinç xanımın əks etdirməsi deyəsən sizin üçün xoş oldu. Düzdür, verilişimizi artıq yekunlaşdırmalıyıq, lakin Həsənə toxunmasam olmaz, çünki onu mən kadr arxasında bir dəfə görməklə ilk baxışda bir cümlə yarandı məndə. O qədər gözəl bir körpə gördüm ki, ümumiyyətlə Zaur və Aida, sizi təbrik edirəm. 4 aylıq bir körpəniz Həsən dünyaya gəlib. Çox gözəl körpə. İstərdim ki, qısa cavab alım. Artıq yeganə var və bir oğlan övladınız da dünyaya gəldi. Onlar arasında nəsə bir fərq olacaq, yoxsa ikisinə də eyni tərbiyə ilə yanaşacaqsınız? Əslində qalsa, adətən başqa bir sual verirlər bizə. Sual verirlər ki, yeganə uşağa paxıllıq eləyirmi, Həsənə paxıllıq eləyirmi, eləmirmi. Amma mən deyim ki, ailədə Həsəni hamı düzdür, çox sevir. Amma ən çox diqqət göstərən, ən çox qayğı göstərən elə yeganədir.
Xaricdə olanda da bəlkə də bizi Azərbaycana daha çox tələsdirən o idi ki, gedək Həsən qalıb. Görəsən Həsən burada saxlayıb getmişsiniz. Zəng eləyib soruşaq Həsənin yeməyini veriblərmi? Fərq təbii ki, bəlkə də mənim üçün bu sözü demək biraz gəncəm, həm düz olmazdı, həm tez olardı, amma düşünürəm ki, övlad arasında fərq bu mümkün deyil və düz olmazdı fərq qoymaq. Və fərq olmaz inşallah. Olsa da bəlkə qız olduğuna görə, mən misal üçün yeganəyə düşünürəm ki, daha çox qayğı göstərməliyəm və göstərəcəm də. İki cümlə deyəcəm, daha heç də deməyəcəm. Çünki bu ən çox yaralı məqamdır. Ailədə övladlar arasında, yəni iki cinsdən olan varsa, oğlan və qız varsa, onların tərbiyəsində eyni yanaşmaq lazımdır. Əmək fərdişləri eyni cür onlara aşılanmalıdır. Sanitariya gigiyena qaydaları eyni cür aşılanmalıdır. Həyata münasibət eyni cür aşılanmalıdır. Niyə? Övladlarımızı bu cür tərbiyə eləsək, həm özümüzə xeyirdir, həm cəmiyyətimizə xeyirdir. Bəli. Mən istərdim ki, yeganənin dilindən öz qardaşına olan sevgisini eşidim. Qaqaşa bir sevgini etiraf elə görək, doğrudan sən onu çox sevirsən. Buradan Həsənə dilindən o böyüyəndə bizim YouTube kanalımızdan izləyəcək. Deyək, Həsənə nə demək istəyirsənsə, deyək, böyüyəndə baxsın. Bilirsiniz, bu da gizli saxlanılan məqamlardandır. Çox, çox. Sənin üçün, Həsən sənin üçün kimdir? Sən onu çox istəyirsən, yoxsa başqa birisi onu özünə qardaş aparıb qardaş eləsə, sən onu verərsən? Ara. Məsələn, ver mənim qızım onu özünə qardaş eləsin də, Həsən. Yox. Verməzsən. Yox. Niyə, nəyə görə, sən günün necə keçirirsən Həsənə? Sən neynirsən Həsənə gün ərzində? Qucaqlayırım. Qucaqlayırsan, başqa? Anaya kömək edirsən? Yemək yetizdirirəm. Çox yaxşı. Sevinç xanım bir psixoloq kimi öz vəzifəsini icra etdi sözün əsilməsində, həm də aparıcılıq edə bilirsiniz. Çox gözəl alındı sizdə. İstərdim ki, mən öz başıma gələn şəxsi təcrübəmi deyim. Məsələn, mənim qardaşım məndən bir il sonra dünyaya gəlib və məni xüsusi mühafizə saxlayırlar ki, uşağa bir şey etməyim. Çünki həmişə evin oğlu mənəm, evin oğlu mənəm deyirdim. Elə o böyüyənə kimi də onunla eyni geyimləri geyinmişik və heç yola getmirdim. Həmişə mənə xüsusi rəftar göstərirdilər. Təəssüf ki, vaxtımız 30 dəqiqədir. Oysa söhbət eləməyə mövzumuz çox genişdir. Bunu daha da ətraflı şəkildə müzakirə edə bilərdik. Lakin növbəti səfərlərə ekspertlərimiz və təcrübəli qonaqlarımız lazım olan bütün cümlələri qurdular. Lakin bu məqama diqqət getirmək istəyərdim. Sevin, çox sevin, həddini artıq sevin və sevgi hər şeyi həll etmir deməyin. Çünki sevgi mənim fikrimcə doğrudan da hər şeyi həll edir. Kim nə deyir desin, son sözü yeganəyə verəcəm. O bizim üçün skripkada öz yeni öyrəndiyi əsərlərdən birini ifadə edəcək. Buraya gəlin, söz sənindir. Sizsə həmişə bizi izləməyə davam edin. Bugün isə bu qədər, hələlik.